Ebu. A, B beraberdir. 2'nin kubu vur 3'ün kvadratı. Olarsa M üstəgəl N'i tapın deyir. Gəlin bunu izah eləyər. Deməli uşaqlar, əgər ədədlər üslü şəkildə verilirsə, onların əbabını tapanda ortaq vuruqlardan dərəcəsi ən kiçik olan götürülür. Bunun dərəcəsi 5-dir, bunun dərəcəsi N'dir. Hansı ən kiçikdirsə əbab olaraq o götürülməlidir. Biz də görürük ki, əbabda 2 üstü 3 götürülüb. Deməli ki, N'in yerində 3 durur ki, deməli əbab olaraq 2 üstü 3 götürülüb. Çünki 3 5-dən kiçikdir də. Biz də deyirik ki, əbab olaraq oxşar hədlərin dərəcəsi kiçik olan götürülənir. Deməli N olacaq 3. N qaydanla 3 üstü M, 3 üstü 2. Və burada da hansı ən kiçikdirsə o götürüləcək ya da bərabər olaraq götürülə bilər. Baxırıq 3 üstü 2. Deməli 3 üstü 2 götürüldüyünə görə onda ona elə çıxır ki, M ya 2-dən böyükdür ya da ki M 2-yə bərabərdir. Əgər M 2-dən böyük olsa, onda biz burada M-i tapa bilməyəcəyik. Çünki 2-dən böyük o qədər ədəd var ki. Ona görə də biz burada M-i 2-yə bərabər götürməliyik məntiqlə. Deməli burada M 2 olacaq. 2 ilə də 3-ü 5 eləyəcək.